Salam aleykum, hörmətli izləyicilər, kanalımıza hoş gəlmişsiniz. Bugün yenə Sabunçu Quş Bazarındayıq. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Dəstək olan kəsən Allah razı olsun. Kanala abunə olmaq, videoları bəyənmək pulsuzdur. Yəni zəhmət olmasa bu istə gəlmiş sizlər üçün video çəkirik. Yəni əziyyətə qarşılıq olaraq videoları bəyənin, paylaşın. Kanala abunə olun. Biz də yəni əziyyətin qarşılığını alaq ən azından. Keçək indi quşların qiymətini soruşum sizlərə. Bir dənə zəhmət olmasa da qarabaşlar. Hansı var? Bir dənə o qarabaşı elçək. Bir dənəsi 20 manata. Neçə? Aşağıdakıların bir dənəsi 5 manatdır bax. Boynu güllü, nəm Qarabaş, gök. Allah razı olsun. Bax aşağıdakılar 3 manata. Ha, bu əbrəşlər. Əbrəşdən 1-10 manata. 1-10 manata. Ağbaşlarımızın cütü. 30 manata. Cütü 30 manata. Qırmızı da var, qara da. Qırmızı ağbaşlar 30 manatdır. Qırmızı ağbaşlar 30 manatdır. Hə? Alnıyə qoymuş. Hə, təcavüz edir, çəkir. Bir 10 manatdan. Paçıdan 20 manat. Ağ buyruq 10 manata. Qara cütlərin 20 manata. Bunlar da 70 manat cütdür. Statdılar. Boynucullular. Qırmızı boynucullu 10 manata. Göy. Boynizəli 10 manata. Bir dənəsi 10 manata. Bazar olsun. Qırmızı başların cüt 30 manata. Yakabin 25 manata. Komplet 15 manata. Ağ çəkilən bir dənə son manat ağ çəkili biri burdadır. Bir də burada. Qırmızı çillərin cütü 30 manata. İran çillərin. Əbrə şey istədi? 8 manat. 10 manata, 5 manata qəşək çillər var, qırmızılar var, çəkillər var. Səhv çəkilli oldular. 5-10 manata. Cütü 10 manata qaralar. 8 manata çək. Ağ quyruqdur. Ağ baş ağ quyruqdur. Qəşəl çək. Məhli ilə. Bak qırmızı çil. Hə? 15 manata maşa. Qırmızı başımız. 15 manata. Ondan tüçləri nədir? Tüçləri. Tüçünüz. 19-17 maşallah olsun. Qırmızı çək. Hə? 15 manata. Qırmızı baş 15 manata. Qırmızı sarı. Hə. 10 manata bir dənəsi. 15 manata. 10 manata. 10 manata da belə. Təmiz Məhəmməd quşları. Təmiz Məhəmməd quşları. Allah bazarı versin. Gəl ana, gəl ana səbəbə. Səbəbə dal da. Gəl bir çox sadə. Dedə qiymətdən də görüm quşdan. O dedə qara quyruq neçədir? 15. 15 manat ha? Hə? Allah bazarı versin. De. 070. 070. 727. 077. 727. 0997. 0997. Məhəmməd. 0997. Məhəmməd dedə quşlar.
Allah pazarınızı versin. Sağ ol, sağ ol. Sağ ol. Ben sattım da bana gelsin. 25 manata Qarabaş, 15 manata bu bizi. Səhv Qarabaş olandı. Bunları da 810 manata bir dənəsi. Yəni kuşuna görə qiymət dəyişir. Neçə pavlinlər? 25-ə deyirəm. Sütü 25 manata. Maşallah olsun, qəşə pavlinlərdir. Məsul alın qardaşım. Qarabaş? Qarabaşdan başqa hamısında. Qarabaş neçədir? 15 deyir. 15 manata Qarabaş deyir, qalanları da bir dənəsi 5 manatdan. Bir dənəsi 5 manatdan quşlar. Sinə qırmızı çiçəyin, həm göy kəməri, sonra ağ çəkili, göy baş, gözü xalırlar, göy başlar, qırmızılar. Su qabların bir dənəsi 13 manat. Sarı ağqulif əsəd 20 manata maşallah. Da, o şəbəkə quyruq neçədir ha? 15 manata. 18 düşdü 15 manata. Bir dənəsi 15 manatdan. Bir dənəsi 15 manatdan göy kəməri yəbrək. Sonra qara. O qızlar biri 20 manat. Göy çəplərin bir dənəsi 20 manatdan. Qəşək göy çəplərdir. Ağlarımız. Onlar bilmişsiniz hə? Balaların hamısını götürür olsa 5-dən çıxmalardır. Oktava 3 manatdan. Bak, gördüyünüz qəfəs satılıbdır. Ama yığılır. Yani istəyənə naturalini qəşək qəfəslər yığılır. 150 manata satılıbdır. Papuqaysın, göyərsin. Papuqaysın, göyərsin. Yəni üstündə 3 qatlı demək olar ki, altında təkərləyə var. Mansarlı zadı. Mansarlı zadı çox super bir şeydir. Yəni göz gözü, bölmə bölmədir hamısı da. Ay çəhərdən bölmələr var. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 dənə də bölmələr var. Pəncərəlidir. Hə, 9 dənə. Aşağısınsa alan özü düzəldər. Hə, istəyən yəni üzədə bilər də yəni. Zakaz versəz daha özü də yığar yəni. Prosto ki, qiymətdə bir dəyişiklik olacaq, amma ki, yəni daha özü də yığar. 4 mərtəbə eləyərlər. De nömrəni dayı. 055 055 780 780 02 02 44 Siyavuş əmi Binəqədi. Siyavuş əmi Binəqədidədir. Daha Binəqədidə yığır. Yəni belə qəfəsdə 4-4 qəfəsdə yığır. Ev şəraitində satılır. Hə, ev şəraitində satılır. Yəni gedib Binəqədidən də götürə bilərsiniz qapıdan. Bazı səbətlərimiz var. 40 manat, 30 manat, 50 manat. 40 manat, 50 manat, 30 manat. Hər cür nəsə. Bələnsiz səbətlər var. Tüt vurmaq üçün, papuqay üçün, göyərçinlər üçün, quşlar açmaq üçün. 30 manatdan 40 manata qədər. Şuna yəni istəyən ölçüyə görə yığır. Neçəli qırmızı başımızda? Tüt 30 manata, çəkilidir də ikisi də qırmızı başlar. Əbrənş? 10 manata. Çillərimiz də? 5 manata maya. Qırmızı çillə 10 manata. Allah pazarı versin. Maşallah olsun. Əbrəş mayamız. Hə? Əbrəş. Bu maya. Hə. 10 manata. Qaralarımız maşallah. Hə, 15 manatdır qara. 15 manata bu qara. 2 dənə maya da 15 manat. 2 dənə maya da 15 manatdır. Gözü xallı? Gözü xallı 8 manat. 8 manat. Ay maşallah. Əbrəşlərimiz 20 manat. 20 manata. Bir dənəsi. Bir dənə biri 20 manat. Silbaş. Silbaş 15 manat. O əbrəşimiz ay maşallah. O da 20 manat. Ha 20 manat. Ay maşallah. Bu adamın çırpaqları. Maşallah olsun. Neçə boynu güllər? 20 manat. Bir dənəsi 20 manat. Qarabaş. Qarabaş qutara 50 manat.
Paran 50 manat. Kırmızı 17 tüklü. 20 manat vermiş. O da 20 manat abi. 20 manat. Çepimiz. Çep bala 6 manat. 6 manat. 17 tüklü maşallah. Kara 5 manat. Kara 5 manat. Bak kanatı 3 manat. 3 manat abi. Göğü de 8 manat. 8 manat göğü. Şar şimdi de. Şebeçe kuyruk? 5 manat. Ha 5 manat. Den ömrü. 070. 756. 756. 86. 16. 86. 16. İsteyenler olsa boynu cüllülerden karabaşlardan. Yani kardeşlerin isteyebilirsin. Sanki ağı var abi boynu cüllülerden. Boynu cüllülerden ağı var. Maşallah olsun. Maşallah. Allah pazarı izin versin. Şu artık. Kuşlar biraz erdedir. İsteyen olsa yani biraz erdedir. Zencereyip şey götürmek olar. Qaralar maşallah olsun çəkilirlər. Qaralar süt 50 manat. Süt 50 manat. Bunlar çox fərqli bir şeydir ha maşallah. Erkək məyə süt 50 manat. Şəbəkə quyruq. Şəbəkə quyruq 20-yə. 20 manat erkək. Əfqankadan Qarabağdan çıxanlar. 10 manatdan balaların bir dənəsi. Bir də ağlar da var burada. On manat, 12 manat, 8 manat. 8 manat. Əbləşlərimiz? Onlar da elə qiymət. 12 manatdan bir dənəsi. Maşallah olsun. Allah pazarınızı versin. Kırmızı başlamış. Sütü 20 manat. Sütü 20 manata maşallah. Göy, ağ quyruqlar. Sütü 25 manata. Sütü 25 manata. Bir de burada. Əbrəş. Əbrəş 6 manat. 6 manat. Beli çəplər. Beli çəplər nə bilmirəm. 5 manat, 10 manat. 5 manat, 10 manat. Allah bazarınızı versin. Neçə qırmızı başlamız? 15 manat. Qırmızı çilləmiz. 15 manat. 15 manata bir dənəsi. Qırmızı başda, qırmızı çillə. Bir dənə zəhmət olmasa qiymətlərini deyən qarabaşlar. Qarabaşlar 40 manatdan 100 manata kimi. 40 manatdan 100 manata kimi. Maşallah. Əfqankalar. Əfqankalar sütü 50 manat. Sütü 50 manat əfqankalar. Qara qırmızı əfqankalardır. Onlar da elə eynidir. Son yeri 100 manatdır. Qara əfqankalar 100 manatı, bu bizlər 50 manat. Orada 40-a da var, 50-yə də var. 40-a 50-yə də var. Gözüxallı maşallah. Həyətdə də var, amma həyətdə gözü 20-140-150 manat. 055 322 322 7164 7164. Yəni həyətdə biraz qiymət fərqli olur amma heyvanlar göz qabağındadır da yəni. O gözüxallı bir dənə qiymətində zəhmət olmasa. İndi düşdü oradan, göydən düşdü. 5 manat. Nə qədər? 5 manat. 45 manat. Maşallah olsun. Allah pazarınızı versin. Maşallah olsun, Allah pazarınızı versin. Kırmızı çəplər, kırmızılar. Ne bileyim 15 manat, 20 manat, 30 manat. 15 manat, 20 manat, 30 manat. Kuşuna göre kıymet değişir. Ağlar üstü 70 manat, 80 manat. Əbreşlər 10 manatdan 30 manat heç alır. Əbreş, bu ne keçir? Qaralar. Qaralar sütü 30 manat. Sütü 30 manat. Dolaq. Bir sütü çılpa qara var. Sütü 20 manat. Mənim özümdə çəkəlmişdə bir ya. Həyat elədir də. Ağ erkək maşallah. Erkək də o yəqin ki. Maşallah olsun. Bir on deyirəm, de on deyirəm. Həmən də göz oxşuyur. Bazar olsun. Maşallah olsun. Ağbaş bala. Salam beləkim daha. Ağbaş bala neçədir daha maşallah olsun. 20 manata. Balalar, ağbaş balalar var maşallah olsun. Qırmızı başlar. Qırmızı baş.
20 manat. Çocukallı balalar maşallah. Maşallah 30 manat. Bir denesi 30 manata. Əbrəşlər da. Əbrəşlər 25-ə də var, 20-yə də var. 25 manat, 20 manat. 538. 050, 538. 70-54. 70-54. Maşallah daha da çox qəşəb balalar var yəni. Əsl alınası balalardır. Yox, Allah pazarınızı versin. Qarabaş. Qarabaş hər şeydə 50 manat. 50 manat, maşallah. Obisi Qarabaş xalçalı olan. Obisi Qarabaş cavan mayadır. 40 manat. 40 manat sonra. Qaraçil. Qaraçil mayadır 25 manat. 25 manat, maşallah olsun. Sarı. Sarı maya deyək şeydə budur. Sonu tutu 60 manat. Tutu 60 manat. Badamdılar özdə. Quruqları bir 16-18 var. 16-lı bir 17. Maya 17-də. Əbrəşlərin aşağı yuxarı qiyməti? Əbrəşlərdən 20 manatdan başlayır 50 manata edəcək. 20 manat 50 manata. Bizdən belə qırmızı mayamız var 50 manata. Qırmızı maya var 50 manat. Bir dənə qırmızı çəpi dedi. Qırmızı çəp mayadır sonu 30 manat. Sonu 30 manat mayadır. Cavan mayadır. Allah pazarınızı versin. 070 306 02 36 Vüqar. Daha quşlarımız orada baş suluyor. Görsən daha nə qədər. Mən danışaram sənə. Mehribandır bax. Mənə danışdı. Neçəli quşlarımız? 10 manata var, 5 manata var. 10 manata, 5 manata. 8 manata. 8 manata. Görkə məsələn 20 manat. 20 manat. 18 maya. Özə çılpaq da. Hə. Bir dənə belə ağ erkək var. Ağ erkək. 10 manat. 10 manat. Dolaq da o da. 7 manat var, 8 manat. 7 manat, 8 manat. 10 manat. Bazar olsun, Allah bazarınızı versin. Kanala abunə olub, videoları bəyənməyi unutmayın inşallah, videoların davamı gələcək. Bəli.